demokratik ülkeler məhz ona göre inkişaf ediblər ki, orada insanların etiraz eləmək haqqı var, hüququ var ve bu praktikdir. İstəmirsinizsə insanlar meydana, küçəyə çıxıb etiraz etsin, insanların problemlerini həll edin. Bu sözlərə Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü Tofiq Yaqublu deyib. Milli Şuranın üzvü insanların etiraza çıxmasını hökumətin vadar etdiyini, daha sonra meydanlara çıxanları da hökumətin cəzalandırdığını bildirib. Aksiyalar keçirə bilməyən xalqlar bədbəxt xalqlardır deyə Tofiq Yaqublu əlavə edib. Meydan dövrü deyil deyəndə, meydan həmişə dövr olmalıdır. İnsanlar həmişə meydanlarda olmalıdır. Bax, incə verilişin əvvəlində dedik ki, məsələn, inkişaf etmiş demokratik ölkələrdə tez-tez belə aksiyalar keçirilir. Ümumiyyətlə, meydanlarda olmayan, aksiyalar keçirə bilməyən xalqlar bədbəxt xalqdır. Odur, Türkmenistanda da keçirmir, heç bir aksiya yoxdur, Özbekistanda da yoxdur, Qazaxıstanda da yox idi, bax, bir dəfə xalq küçüyə çıxdı və onu da nəyə çevirdilər? İnsanların azadlığı var. Bu konstitusiyada təsbit olunur. Bu hüquqdur. Və insanlar bundan rahatça istifadə edilməlidir. İnsanlar, həmin insanlar ona görə, bax, indiki halda sürücülər yoluna görə bağlanmışlar ki, müraciət etməyə yer yoxdur. Hətta müraciət etməyə yer olanda da insanların haqqı var. Bayaq dedim, məsələn, insanlar əmək şəraitinin yaxşılaşdırılması tələbindən, ya nə bilim, maaşların artırılması, vergilərin azaldılması tələbindən aksiya keçirə bilərlər. Bu çox sivil, mədəni bir üsullardır. Aksiyalar, kütləvi etiraz aksiyaları, yürüyüşlər, piketlər, flaşmoblar inkişaf etmiş mədəni, demokratik ölkələrin sərbətidir. O hələ avtoritar hakimiyyətlərin mövcud olduğu ölkələrə sərbət ola bilməyibdir. Kağızlarda harsa yazılıb qalıbdır. Həmin mexanizm işlək olmadığı üçün İlham Əliyev və onun komandası bu qədər özbaşınalıq edir, bu qədər uğurluqlar edir, bu qədər cinayətlər edir. Bax, həmin Aynur Fərəzova əslində maraqlanmalıdır ki, o insanın etiraz eləmək haqqıdır, o cinayət deyil, onun evinə niyə baskın edilibdir, müdafiə xəttinin təmsilçiləri, hörmətli Rüfət Səfərova, Zaur Əkbərə qarşı o haqsızlıq neydi? Vətəndaş bundan narahat olmalıdır. Bax, demokratik düşüncə ilə bu avtoritar düşüncə, yenilmiş düşüncənin fərqi bundadır. Xanım bilmir kimi qınamalıdır. O İlham Əliyevin leksikonudur. Bu hakimiyyətin, onun yalta komandasının leksikonudur ki, meydandan yığışmaq lazımdır. Fardı meydan, küçə hərəkatı, küçələrdən yığışmaq lazımdır. Əvvəla istəmirsiniz ki, küçələr, meydanlar dolsun, insanlar ora can alsın, etiraz etmək üçün çıxsınlar, insanların problemlərini həll edir. İnsanları siz özünüz vadar edirsiniz ki, meydanlara çıxsın, meydanlara çıxanları da cəzalandırırsınız. Bir daha deyirəm, hörmətli Aynur xanım, dərindən yanılırsınız, dərindən yanılırsınız. Demokratik ölkələr məhz ona görə inkişaf ediblər ki, orada insanların etiraz eləmək haqqı var, hüququ var və bu praktikdir. Yəni, heç bir icazə tələb olunmadan insanlar istədikləri vaxtı etiraz aksiyaları keçirə bilir və hökumətlər də onlarla hesablaşır. Onları narkoman, terrorçu, destruktiv qüvvələr adlandırmırlar. Vətəndaş kimi hörmət edirlər və başa düşürlər ki, bu vətəndaşın haqqıdır və mən hökumət olaraq onu dinləməliyəm. Adam qanunsuz heç nə eləmir. Toplaşmaq, etiraz eləmək onun haqqıdır.